Dağlıq Qarabağ münaqişəsi artıq nizamlanıb və uzun illərdir nə ilə məşğul olduğu bilinməyən ATƏT-in Minsk qrupunun bundan sonra nə ilə məşğul olacağı da məlum deyil. Rəsmi Bakı həmsədrlərdən kreativ ideyalar gözləyir. Əslində 30 il ərzində davam edən münaqişə Minsk qrupu çərçivəsində həll olunmalı idi. Lakin bu illər ərzində biz heç bir ciddi nə qərar, nə münasibət, sadəcə bəyanat naminə bəyanat və sadəcə sözlər və heç bir ciddi addım biz ATƏT-in Minsk qrupundan görmədik. Çox təəssüflər olsun və beləliklə bu təbii ki, həm müharibənin başlanmasına da bir qədər səbəb oldu. Ona görə ki, baxmayaraq ki, hüquqi baza var, baxmayaraq ki, ATƏT-in Minsk qrupu məhz torpaqlarımızın beynəlxalq hüquq çərçivəsində azad olunmasını təmin etməli idi. Lakin biz bunu görmədik və məcbur olduq özümüz, öz gücümüzlə, öz iradəmizlə bütün bu beynəlxalq təşkilatların qəbul etdiyi səyanətlərin, eyni zamanda xüsusilə də BMT Təhlükəsizlik Şurasının qətnamələrini özümüz, öz gücümüzlə icra edək. Və bu yaxınlarda Cənab Prezidentin ATƏT-in Minsk qrupun fəaliyyəti ilə, gələcək fəaliyyəti ilə bağlı müəyyən fikirlər söylənildi. Təbii ki, artıq münaqişə həll olunub. Artıq Azərbaycana məxsus olan Qarabağ işğaldan azad edilib. Və burada biz yalnız və yalnız sülh prosesinin təmizlənməsinə, bu regionun hər tərəfli inkişafına diqqət yetirməliyik. Və düşünürəm ki, bu istiqamətdə ATƏT-in Minsk qrupu yeni bir format çərçivəsində yeni bir təşəbbüslər irəli sürməlidir. Və ilk növbədə həmin sülh prosesinin təmizlənməsində, Ermənistanın da xüsusilə bu sülh prosesində iştirak etməsində və hansısa revanşist ideyalardan uzaq durmasına və həqiqəti reallığı sadəcə qəbul etməsində ATƏT-in Minsk qrupu bu istiqamətdə çalışa bilər. ATƏT-in Minsk qrupunun həmsədrləri qiymətləndirmə və vasitəçilik rollarını yerinə yetirmək üçün bölgəyə işgüzar səfərləri bərpa etməyə hazır olduqlarını vurğulayıblar. Lakin millət vəkili hesab edir ki, köhnə qaydada səfərlərə ehtiyac yoxdur. Məsələ, belə deyək, səfərlərlə həll olunmur. Çünki illər ərzində, illər boyu ATƏT-in Minsk qrupu həmsədrləri Azərbaycana, Dağlıq Qarabağa, Ermənistana səfər edib, görüşlər keçirib, lakin bunun heç bir faydası olmadı. Və burada yenə də o qədər də səfərlərin məqsədi və səfərlərin, belə deyək, həyata keçirilməsi də o qədər önəmlidir. Əsas mövqeyin dəyişməsidir, əsas yanaşmanın dəyişməsidir və əsas müasir belə deyək, reallıqda, müasir dövrdə, müasir vəziyyətdə ATƏT-in Minsk qrupu özü özünü necə görür və özünü gələcəkdə hansı tövhələr və sülh prosesində yenə də Dağlıq Qarabağda belə deyək, Qarabağın inkişafı prosesində hansı rol oynadığını özü üçün müəyyənləşdirməlidir. Və bu düşünürəm ki, burada təbii ki, Azərbaycan tərəfi səfər zamanı, görüşlər zamanı bu mövqedə olacaq. Çünki biz artıq belə deyək, özünü ATƏT-in Minsk qrupun fəaliyyəti artıq belə deyək, tarixə qovuşdu və heç bir fəaliyyəti, heç bir faydası olmadan. Və burada yenə də mövqeyin dəyişməsidir, yeni yanaşmanın ortaya qoyulması daha vacibdir. Qeyd edək ki, 29 yaşlı Minsk qrupu bu illər ərzində Dağlıq Qarabağ münaqişəsinin həllində heç nəyə nail ola bilməyib.